Salam əziz və hörmətli izləyicilərim. Bu video dərsimizdə səhifə 187-dəki düzbucaqlı, üçbucaq və triqonometrik nisbətlər mövzusunu öyrənəcəyik. Triqonometrik nisbətlər deyəndə nəyi başa düşək? Düzbucaqlı, üçbucaqda əgər A, B, C düzbucaqlı, üçbucaqdırsa, C düzbucaqdırsa, tutaq ki, A-da həmin iki bucaqdır. İki bucağın qarşısındakı katetin hipotenuza nisbəti sinusu verir. Yəni sinus bucağa, bucağın sinusu həmin iki bucağın qarşısındakı katetin, yəni B, C-nin hipotenuza A, B-yə nisbətinə həmin bucağın sinusu deyilir. Bunu belə yaza bilərik. Sinus A bərabər, o da bərabərdir. Qarşıdakı katetin hipotenuza nisbəti, Bəs kosinusu nə edir? Düzbucaq, üçbucaq, iti bucağın. Kosinusu bitişik katetin hipotenuza nisbəti, yəni AC-nin AB hipotenuzuna nisbəti. Bunu da yaza bilərik. İti bucağa bitişik katetin hipotenuza nisbəti. Bitişik katetin hipotenuza nisbəti. Bəs bucağın tangensi nəyə deyilir? İki bucağın tangensi düzbucaqlı, üçbucaqlı, iki bucağın tangensi qarşıdakı katetin ona bitişik katetə nisbəti, yəni BC-nin bu bucağın qarşısındakı katet BC-nin digər katetə, bitişik katetə AC-yə nisbəti. Onu da yaza bilərik. Qarşıdakı katetin bitişik katetin, həmin bucağa bitişik katetin nisbətinə, bitişik bucağa katetin nisbətinə götürə bilərik. İndi praktik tapşırıqlara baxaq. Səhifə 188-də nömrə 1 verilib öyrənmə tapşırıqları. Şəkildə üçbucaq ABC və üçbucaq A1B1C1 tərəf əlamətinə görə oxşar üçbucaqlardır. A və A1 bucaqların sinus, kos və tangensini tapın, fikirlərinizi ümumiləşdirin. Deməli, nəyə görə? Burada tərəfi hipotenuz 10 verib, burada 5, burada digər katet 8, burada 4. Bu hipotenuza nisbəti 10-un 5-ə nisbəti 2, 8-in 4-ə nisbəti uyğun katetlərin nisbəti 2, 6-ın 3-ə nisbəti 2. Mütənasibliyə əmsalı 2 tərəfləri nisbəti bərabərsə, TT-yə görə bu bucaqlar oxşardır. İndi bunların bizə deyir ki, bucaqların sinus, kos və tangensini tapın. Birinci, sinus A. Sinus bucaq A bərabərdir. Bucağın sinusu qarşıdakı katetin hipotenuza nisbəti 4-ün 5-ə nisbəti. Bəs sinus A bir nəyə bərabərdir? Burada yazaq. Sinus bucaq A bir bərabərdir. Qarşıdakı katetin A bir bu iti bucağının sinusu qarşıdakı katetin hipotenuza nisbəti 8-ün 10-a nisbəti. 8-in 10-a nisbəti, bu da 2-yə ixtisar gedəndə 4-ün 5-ə nisbəti. Deməli, belə çıxdı ki, üçbucaqların ölçülərinin fərqi olmasa, üçbucağın ölçüləri fərqli olsa da, bucaqlar bərabərsə, həmin üçbucaqda triqonometrik nisbətlər də eynidir. Yəni, A bucağının sinusu, A1 bucağının sinusuna bərabər oldu. Yəni, dərəcəsi eyni olan bucaqların həmişə sinusu, kosinusu, tangensi birbirinə bərabər olacaq. İndi yazaq ikinci kosinus A-nı. Kosinus bucaq A bərabərdir. A bucağının kosinusu. Bitişik katetin hipotenuza nisbəti 3-ün 5-ə nisbəti. Bəs kosinus bucaq A1. Bitişik katetin hipotenuza nisbəti 6-ın 10-a nisbəti 2-yə ixtisar gedirsə 3-ün 5-ə. Deməli, bu bucaqların kosinusları da bərabər oldu. İndi tangensini yazaq. Tanges bucaq A bərabərdir. Bu bucağın tangensi qarşıdakı katetin bitişik katetə nisbəti 4-ün 3-ə nisbəti.
Tangens bucaq A bir bərabərdir. Yenə bitiş qarşıdakı A1 boş bucaqda A1 bucağının tangensi qarşıdakı katetin bitişik kateti nisbəti 8-in 6-ya nisbəti. 8-in 6-ya nisbəti burada 2 ixtisar getsə 4-ün 3-ə nisbəti. Deməli A bucağı ilə A1 bucağının tangensləri eyni oldu. Bizə o şərt kifayət edir ki, bucaqların düz bucaq bucaqda eyni ölçüsü, dərəcə ölçüsü olan bucaqların sinusu, kosinusu, tangensi də bir-birinə bərabərdir. Kosinusları 5-də 3, 5-də 3, sinusları da 5-də 4, 5-də 4. Bu nəticəmiz də bu oldu. Eyni üç bucaqları da tərəflərin ölçüsündən asılı olmayaraq, əgər bucaqlar eynidirsə, düz bucaq bucaqda həmin bucaqların tangensi, sinusu, kosinusu bir-birinə bərabərdir. Görək növdə 2-də nə deyir? Şəkilə görə A bəndi sinusa, kosinusa, tangens A, B bəndi, əvvəlcə sinusa tapaq indi. Şəkili verib birinci sinusanı tapaq. Sinus A bucaq A bərabərdir. A bucağının sinusu. Bu düz bucaqlı bucaqdır. Bu 90 dərəcədir. A bucağının sinusu qarşıdakı katetin hipotenuza nisbəti. 5-in 12-ə nisbəti. Kosinusunu tapaq. Kosinus bucaq A bərabərdir. A bucağının kosinusu bitişik katetin hipotenuza nisbəti. 12-in 13-ə nisbəti. 12-nin 13-ə nisbəti. Tangens bucaq A bərabərdir. Bu bucağın tangensi qarşıdakı katetin bitişik katetin 5-in 12-yə nisbəti. Bu oldu A bəndi. İndi B bəndinə baxaq. B bəndinə deyir ki, sinus B, kosinus B və tangens B-ni hesablayın. B bəndi. Birinci sinus bucaq B. B bucağının sinusu qarşıdakı katetin hipotenuza nisbəti 12-nin 13-ə nisbəti. Baxın, bu bucağın kosinusu, bu A bucağının kosinusu 12-nin 13-ə, B bucağının sinusu 12-nin 13-ə nisbəti. Yəni bu 30 bu bucaq 30 dərəcəsə, 30 dərəcəli bucağın sinusu bu bucaq 60 dərəcə, 60 dərəcəli bucağın kosinusa bərabər olacaq. Bu o deməkdir. İndi tapaq kosinusunu. Kosinus bucaq B bərabərdir. B bucağının kosinusu bitişik katetin hipotenuza nisbəti 5-in 13-ə nisbəti. B bucağının kosinusu A bucağının sinusuna bərabər oldu. Yəni əgər bu dərəcə bucaq 20 dərəcə isə 20 dərəcəli bucağın sinusu bura 70 dərəcə qalır. 70 dərəcəli bucağın kosinusuna bərabərdir. Bu iki bucağın cəmi həmişə 90 dərəcədir. Qaldı tangensi, tangensi də yazaq. Tangens bucaq B bərabərdir. B bucağının tangensi qarşıdakı katetin digər katetə 12-nin 5-ə nisbətinə bərabərdir. Keçək nömrə 3-ə. Bucaqları 45, 45, 90 dərəcə olan üç bucağın tərəflərinin uzunluğuna istifadə etməklə 45 dərəcəli bucağın sinus, kosinus, tangensini tapın. Əvvəlcə sinusunu tapaq. Sinus 45 dərəcə. Bu bucağın sinusu. Qarşıdakı katetin hipotenuza nisbəti 1-in kök altı 2-yə nisbətinə bərabərdir. Bəs kosinusu nəyə bərabərdir? Kosinus. Bir-bir nəyə görə? Pifaqorla bunların kvadratları cəmi bərabər olmalıdır hipotenuzun kvadratına. Deməli, kvadratları cəmi 1-lə 1, 2, 2-dən də kök aldı, kökdə 2 oldu hipotenuzun uzunluğu. Kosinus 45 dərəcə bərabərdir. 45 dərəcəli bucağın kosinusu bitişik katetin hipotenuza nisbəti 1-in kök altı 2-yə nisbəti. 1 bölünsün, kök altı 2. Deməli, buradan görürük ki, 45 dərəcəli bucağın sinusu, 45 dərəcəli bucağın kosinusunun qiymətləri eynidir. Bizə deyirdi, bir də tangensini tapaq indi. Tangens B
bucaq 45 dərəcə. 45 dərəcəli bucağın tangensi qarşıdakı katetin bitki katetə nisbəti 1 bölü 1 bərabərdir 1-ə. Tangensi oldu 1. Görək nömrə 4-də nə deyilir? 30, 60, 90 dərəcə olan üçbucaqdan istifadə etməklə A bəndi 30, B bəndi 60 dərəcə bucağın sinus kosinus tangensini tapın. Əvvəlcə 30 A bəndi. 30-un sinusunu tapaq əvvəlcə. Sinus 30 dərəcə bərabərdir. 30 dərəcəli bucağın sinusu. Qarşıdakı katetin hipotenuza nisbəti, 1-in 2-yə nisbəti. Kosinus 30 dərəcə. Kosinus 30 bitişik katetin hipotenuza nisbətinə. Kosinus 30 kök altı 3 bölü 2. Kosinus bitişik katetin hipotenuza nisbəti. Tanges 30 dərəcə. Tanges 30 dərəcə. Qarşıdakı katetin bitişik katetə 1 bölü kök altı 3. İndi keçək B bəndinə. 60 dərəcəli bucağın sinusu, kosinus tangensi. Sinus. Bu 60 dərəcə bərabərdir. 60 dərəcəli bucağın sinusu qarşıdakı katetin hipotenuza kök altı 3 bölü 2. Baxın burada nə aldıq? 30 dərəcəli bucağın kosinusu kök altı 3 bölü 2. 60 dərəcəli bucağın sinusuna bərabər oldu. Kök altı 3 bölü 2. İndi kosinus 60 dərəcəni tapaq. Kosinus 60 dərəcə bitişik katetin hipotenuza nisbəti 1-in 2-yə nisbəti. Deməli 30 dərəcəli bucağın sinusu 60 dərəcəli bucağın kosinusuna bərabər oldu. İndi tangensini tapaq. Tanges 60 dərəcə. 60 dərəcəli bucağın tangensi qarşıdakı katetin bitişik katetə kök altı 3-ün 1-ə nisbəti o da bərabərdir kök altı 3. Nömrə 5-də nə deyilir? Nömrə 5-də 3-cü və 4-cü tapşırığın nəticələrinə görə 30 dərəcəli, 45 dərəcəli, 60 dərəcəli bucaqların sinus, kosinus, tangensini göstərən cədvəl tərtib edin. Deməli, əvvəlki hesabatdan, hesablamalarımızdan baxa bilərik. Sinus 30 dərəcə, sinus 30 dərəcəni tapdıq 2-də 1. Sinus 30 dərəcə 2-də 1. Bu bucağı göstərir. Cədvəli belə tərtib eləyəcəyik. Sinus 45 dərəcə. Sinus 45 dərəcə. Əvvəlki hesablamamızda. Sinus 45 dərəcə. 1 bölü kök altı 2. Bunu 1 bölü kök altı 2 də yaza bilərsiniz. Bunu irrasionallıqdanızda etmək üçün sürət və məxrəci kök altı 2-yə vursaq. Kök altı 2-ni kök altı 2-yə vuranda 2, sürətdə kök altı 2-yə vuranda 1-i kök altı 2. Sinus 45-dir, kök altı 2 bölü 2. Sinus 45 dərəcəni kök altı 2 bölü 2 kimi yaza bilərik. Sinus 60 dərəcə. Sinus 60 dərəcəni tapdıq biz. Sinus 60 dərəcə kök altı 3 bölü 2. Kök altı 3 bölü 2. Kosinus 30 dərəcə, yenə baxacaq elədiyimizə tapacaq kök altı 3 bölü. Kosinus 30 dərəcə, kök altı 3 bölü 2. Kosinus 45 dərəcə, eyni qiymət, kök altı 2 bölü 2. Yəni burada kosinus 45, 1 bölü kök altı 2 idi. Məxrəci irrasionallıqdan azad etmək üçün sürət və məxrəci kök altı 2-yə vursaq, bura 2, bura kök altı 2 olacaq. Kosinus 60 dərəcə hesablamalardan almışıq 2-də 1. Tanges 30 dərəcəyə baxaq. Tanges 30 dərəcə 1 bölü kök altı 3. Tanges 45 dərəcəni tapmışıq 1. Tanges 60 dərəcəni tapmışıq kök altı 3. Bu şəkildə cədvəli tərtib edirik. İndi buradan gördük ki, sinus 30 dərəcə 2-də 1 qiyməti kosinus 60 dərəcəyə bərabərdir. 2-də 1-ə. Sinus, kosinus 30 dərəcə kök altı 3 bölü 2. Sinus 60 dərəcəyə kök altı 3 bölü 2-yə bərabərdir. Nömrə 6-da.
Səbinə deyir ki, üçbucaq DYF-də bucaq D-nin sinusu, üçbucaq ABC-də A-nın sinusundan böyükdür. Çünki DYF üçbucaq ABC üçbucağından böyükdür. Səbinənin fikrinə münasibətini şifahi və yazılı olaraq bildirin. İki belə şəkil verilibdir. Biz əvvəlki dərsimizdə, bundan əvvəlki tapşırıqlarda öyrəndik ki, üçbucaqların bu 37-sə, bu da 37-dir. Yerdə qalan bu 90, bu 90-a bərabərdir. Bu bucaqlar da bir-birinə bərabər olacaq. 90-dan 37 çıxsaq, 53 dərəcə bu, 53 dərəcə də bu. Bucaq D-nin, DYF-də bucaq, DYF-də bucaq D-nin tapaq. Birinci bizə deyir ki, DYF-də bucaq D-nin sinusu. Bucaq, deməli belə yazaq, sinus. Bucaq D bərabər, sinus bucaq D. Qarşıdakı katetin YF-in DF-ə nisbəti. YF-in DF-ə nisbəti. Sonra digər üç bucaqda. ABC-də A-nın, ABC-də A-nın sinus bucaq A bərabərdir. Sinus bucaq A. BC bölünsün AB-yə. BC bölünsün AB-yə. İndi bu 37-37 bunların sinusunun bərabər olub olmadığını araşdıraq. Bu 37 veribsə, bunlar da 53 olur avtomatik olaraq. Bu bucaqları bərabər olduğu üçün üç bucaqların. Üç bucaqlar oxşardır. Oxşardırsa, uyğun tərəflərə nisbətdə bir-birinə bərabərdir. Yəni, YF bölünsün DF. Bərabərdir. Digər bucaqda BC bölünsün AB-yə. O da bərabərdir. Mütənasib əmsalına K-yə. Onlar bərabər olduğu üçün bunların sinusları da bir-birinə bərabər olacaq. Və indidən sonra yadda saxlayasıyıq ki, üç bucaqların ölçüsündən fərqli olmayaraq, əgər bucağın dərəcə ölçüsü eynidirsə, onların sinusu da, kosinusu da, tangensi də bir-birinə bərabərdir. Oxşar olduğunu, bunu belə də yaza bilərik. Deməli, üç bucaq A, B, C oxşar olduğu üçün üç bucaq D, F, Y ilə D, F, Y ilə oxşar olduğu üçün bunların nisbətləri, tərəflərin, uyğun tərəflərin nisbətləri də bərabərdir. Yəni, buna görə də bunlar eyni dərəcə ölçüsü bucaqların sinusu da bir-birinə bərabərdir. Nömrə 7-də nə deyilir? İti bucağın sinusu, kosinusu birdən böyük ola bilərmi? İti bucağın tangensi birdən böyük və kiçik yaxud birə bərabər ola bilərmi? Birdən böyük olarmı? Yazaq bucaq A-nın sinusunu yazaq. Sinus bucaq A bərabərdir. Bucağın sinusu qarşıdakı katetin hipotenuza BC-nin AB-yə nisbətinə. BC-nin AB-yə nisbətinə. BC-nin AB. Biz bilirik ki, düzbucaq, üçbucaqda hipotenuz katetlərin hər birindən böyükdür. İstənilən düzbucaq, üçbucaqda. Yəni AB böyükdür BC-dən. Deməli, kiçiyi böyüyə böləndə BC kiçikdir. Kiçiyi böyüyə böləndə heç vaxt birdən böyük ola bilməz. Kiçikdir, bir olacaq. Birdən kiçik qiymətlər almalıdır BC-nin AB-yə nisbətində. Bizə sonra deyir ki, kosinus o cümlədən bizə deyir ki, deməli, sinusu, kosinusu. İndi kosinus A-nı yazaq. Kosinus bucaq A bərabərdir. Bucağın kosinusu pitişik katetin hipotenuza. A, C-nin A, B-yə nisbəti. Pitişik katetin hipotenuza. Yenə də hipotenuz daim katetdən böyükdür. A, B böyükdür A, C-dən. Deməli, kiçiyi böyüyə böləndə kiçikdir, birdən qiymət alınacaq. Birdən böyük alınmayacaq. Tangensinə baxaq. Tangens bucaq A bərabərdir. Tangens bucaq A.
Qarşıdakı katetin bitişik katetə B, S-nin A, C-yə nisbəti. Biz bu kateti belə də çəkə bilərik. Bax, bu belə bir uşaq götürə bilərik. Burada tutaq ki, A, C böyükdür B, C-dən. İndi tangensinə baxaq. A, C, B bucağının tangensində bax. Burada bu tangens A bucağının tangensi B, C, A, C-dən kiçik olduğu üçün kiçiyi böyüyə böləndə kiçikdir 1 olacaq. Ancaq tangens bucaq B bərabərdir. Tangens bucaq B qarşıdakı katetin kiçik kateti A, C-nin B, C-yə nisbəti. A, C-nin B, C-yə nisbəti. A, C-də B, C-dən böyük olduğu üçün yəni bu 1-dən böyük ola bilir. Bəli, böyükdür 1. 1-dən böyük 1 də ola bilir. Tangensin qiyməti dəyərli şagirdlər. 1 də ola bilər, 2 də, 3 də və sonsuzluğa qədər gedə bilər. Məsəl üçün belə bir üç bucaq çəkək. Baxın bu iti bucaqdırsa, bunun katetini belə uzada bilərik. Bax belə bu üç bucaq olur iti bucaq. Bax, qarşıdakı kateti bitki katetinin nisbəti bu dəfələrlə ondan böyükdür. 4 də ola bilər, 5 də ola bilər, sonsuzluğa qədər uzana bilər. Tangensə sonsuz qiymət ala bilər bucağın. Yəni dərəcə ölçüsündən asılı olaraq. Keçək nömrə 8-ə dəyərli şagirdlər. Aşağıda verilənlərə görə bucaqları tapın. Tangens A bərabərdir 4 böl 3. O da bərabərdir. 4-ü 3-ə bölsək təqribən 1 tam 3-lər sonsuz olaraq gedir. Bu qiymət uyğun bucağı tapmaq üçün bucaq A bərabərdir. Tangens A-nın nə vaxt qiyməti, hansı dərəcədə qiyməti 1 tam 3, 3, 3, 3 bu şəkildə dövrdə 3 kimi ola bilir. Bunun üçün ya kalkulyatordan istifadə edəməz və yaxud 4 rəqəmli riyaziyyat cədvəli var. Baxın bu cədvəl. Google-dan 4 rəqəmli riyaziyyat cədvəli, trigonometriya bölməsində 4 rəqəmli riyaziyyat cədvəli və yaxud kalkulyatorda xüsusi bölmə var. Ki bu qiymətdə bucaq, tangens, bucaq, tangens bu qiyməti alanda 1 tam 3, 3, 3. Bucaq A neçə dərəcədir? Buradan tapırıq ki, bucaq A... Bunun qaydası var istifadə etmək. Bucaq A bərabərdir. O 53 dərəcə 6 dəqiqə. 53 dərəcə təqribən. Bucaq A 53 dərəcə 6 dəqiqə. İkinci sinus A bərabərdir. 5-də 3-dürsə. 5-də 3, 3-ü 5-ə böləndə 0 tam 10-da 6. Sinus A nə vaxt 0 tam 10-da 6-nı qiymətini alır. Yenə eyni cədvəldən burada... Sinus, baxın, bu sinus cədvəli, bu sinusu buradan tapırıq, 0,6 qiymətini. 0,6 qiymətini buradan tapırıq və tapırıq ki, 36 dərəcə 54 dəqiqə. Bucaq A bərabərdir 36 dərəcə 54 dəqiqə. Kosinus A bərabərdir 5-də 3 olanda, o da 3-ü 5-ə böləndə 0 tam, onda 6. Bucaq A bərabər olur. Yenə kosinusun eyni qaydada, burada kosinusun qiymətlərini də tapa bilərik bu cədvəldən. Bu hansı dərəcədə 0 tam, onda 6 alır. Baxırıq ki, 53 dərəcə 6 dəqiqədə. 53 dərəcə 6 dəqiqədə kosinusa 0 tam, onda 6 qiymətini alır. Növbəti tapşırıqları da bu qaydada istifadə edib tapacağıq. Əgər tangensin, sinusun qiyməti verilirsə, bucağı tapmaq mümkündür. Sözsüz ki, 100-də 1, 1000-də 1 dəqiq təqrib eləyirəm. Keçək nömrə 9-a dəyərli şagirdlər. Şəkildə verilənlərə görə düz bucaq, bucağın iti bucaqlarının sinus, kosinus və tangensini tapın. Nəticəni lazım olduqda onda birlərə qədər yuvarlaqlaşdırın. Bizə verilib bu üç bucaq, bu 90 dərəcə, bu düz bucaq, üç bucaq. Əvvəlcə RS hipotenuzunu tapaq. RS bərabərdir. RS bərabərdir. Kök altda katetlərin kvadratları cəmi. 15-in kvadratı 225, üstəgə TS-in kvadratı, bu katetlərin kvadratları cəmi hipotenuzun kvadratına bərabər. TS-in də kvadratı, 20-nin kvadratı 400, o deyilir kök altda 625, ondan da kök çıxır 25.
Deməli, RS-i tapdıq I25. İki bucaqların sinusu, kosinusu, tangensi. Sinus bucaq S-i tapaq. Bucaq, S bucağın sinusu. Qarşıdakı kateti, hipotenuza nisbəti. 15 bölünsün 25. 5, 15, 5 ixtisar gedir 3. Bura 5, 0, tamam. Onda 6. Kosinus bucaq S bərabərdir. Bu bucağın S bucağının kosinusu qarşıdakı bitişik katetin hipotenuza nisbəti. Bitişik katetin hipotenuza nisbəti 20-nin 25-ə nisbəti 5-ə böləndə 5. Bura 4. Bərabərdir 0, tamam. Onda 8. Tangens bucaq S bərabərdir. S bucağının tangensi. Qarşıdakı katetin hipotenuza nisbəti. Qarşıdakı katetin bitişik katetin nisbəti. Üzr istəyirəm. S bucağının tangensi qarşıdakı katetin bitişik katetin nisbəti. 15-in 20-yə nisbəti. 5-ə bölsək bura 3, bura 4. O da eləyir 0, tam %75. İndi R bucağının sinusunu, kosinusunu, tangensini tapaq. Sinus bucaq R bərabərdir. R bucağının sinusu qarşıdakı katetin hipotenuza nisbəti 20-nin 25-ə. 20-nin 25-ə kosinus bu bucağın S bucağının kosinusu R bucağının sinusuna bərabər. 20/25, 20/25 o da alınır 0.8. Kosinus bucaq R bərabərdir. R bucağının kosinusu 15-in 25-ə bitişik katetin hipotenuza nisbəti 15-in 25-ə 15-in 25-ə də S bucağının sinusu. Bax R bucağının kosinusuna bərabər oldu. 15-in 25-ə 0, tamam. Onda 6. Tangensini tapaq. Tanges bucaq R bərabərdir. Qarşıdakı katetin digər katetə nisbəti bitişik katetə 20-nin 15-ə nisbəti, o da bura 5-ə böləndə 3, bura 4, o da bərabərdir 1 tam, 3-də 1. Keçək ikinci şəkilə. İkinci şəkildə yenə iti bucaqların sinus kosinus tangensini tapmalıyıq. Əvvəlcə BC katetini tapaq. BC bərabərdir. Kök hipotenuzların deməli bu kateti tapmaq üçün hipotenuzun kvadratından digər katetin kvadratını çıxarıb kök almalıyıq. Kök altda hipotenuzun kvadratı 10-un kvadratı Pifagor terimi ilə çıxırıq. AC-nin kvadratını, 6-nın kvadratını o deyir 100-dən 36 çıxanda 64, ondan da kök çıxır 8. Deməli bu katet oldu 8. İndi A bucağının sinusunu, kosinusunu, tangensini tapaq. Sinus bucaq A bərabərdir. A bucağının sinusu. Qarşıdakı katetin hipotenuza nisbəti 8-in 10-a nisbəti. 8-in 10-a nisbəti. O da bərabərdir. 8-də 10-a böləndə 0, tamam. Onda 8. Kosinus bucaq A bərabərdir. A bucağının kosinusu bitişik katetin hipotenuza nisbəti 6 bölünsün 10. O da bərabərdir 0.6. Tanges bucaq A bərabərdir. A bucağının tangesi qarşıdakı katetin digər katetə 8-in 6-yə nisbəti. O da bərabərdir 2 böləndə 4, 2 böləndə 3, 1 tam 3-də 1. İndi tapaq biz B bucağının. B bucağının sinusunu, kosinusunu, tangensini. Sinus bucaq B bərabərdir. B bucağının sinusu. Qarşıdakı katetin hipotenuza 6-nın 10-a nisbəti bərabərdir 0.6. Deməli A bucağının kosinusu B bucağının sinusuna bərabər oldu. Hər ikisi 0.6. Deməli, kosinus bucaq B bərabərdir. B bucağının kosinusu bitişik katetin hipotenuza 8-in 10-a nisbəti. O da bərabər 0.8. B bucağının tangensi. Tanges bucaq B bərabərdir. Qarşıdakı katetin digər katetə nisbətinə
6 böl 8, o da beraber 2 ixtisar geçse 4, bura 3, o da beraber 0 tam %75. Keçek 4, 3. şekilde değerli şahidler. Nömrə 9'da 3. şekilde. 3. de yine x'ı ve x y'ni tapmalıyıq. Burada katetler məlumdur. Bucaq, bucaq. X, y beraberdir. Kök altında bunların kvadratları cəmi. 2'nin kvadratı üstüne gəl 3'ün kvadratı. O da beraberdir. Kök altında 4 üstüne gəl 9. Bu da beraberdir. Kök altında 13. Deməli bu hipotenuzu tapdıq. Kök altında 13. İndi hər birinin sinusunu, kosinusunu. Əvvəlcə y bucağının. Bucaq y beraberdir. Y, daha doğrusu y bucağı. Y. Sinüs bucağı y. Karşıdaki katetin hipotenuza 2 bölünsün. Kök altında 13. Bunu da özünüz hesablayacaksınız değerli şagirdler. Kalkülatordan kök altında 13'ün kıymetini tapıp 2'ni böleceksiniz. Kök altında 13'e. Sinüs, kosinüs y'ni tapak. Kosinüs bucak y beraberdir. Bitişik katetin hipotenuza nisbətinə 3'ün kök altında 13'e nisbətinə tangens bucak y beraberdir. Bucağın tangensi 2'nin 3'e nisbətinə. Karşıdakı katetin bitişik kateti. İndi x bucağının tapak sinusunu, kosinusunu, tangensi. Sinus bucak x beraberdir. Sinusu karşıdaki katetin hipotenuzu 3'ün kök altında 13'e nisbəti. Kosinus bucak x beraberdir. X bucağının kosinusu bitişik katetin hipotenuza 2'nin kök altında 13'e. Bunu özünüz hesablayacaksınız. 2'ni kalkülatordan kök altında 13'den alınan kıymete bölüp onda birlere kadar yuvarlaklaştıracaksınız. Tangens bucak x beraberdir. Bucağın tangensi karşıdaki katetin diğer kateti 3'ün 2'ye nisbəti 1 tam onda 5. Keçək burada dördüncü şəkil var değerli şagirdler. Dördüncü şəkil. DH'ı tapaq əvvəlcə. Düz bucaq, bucaqdır. Pifagorla DH beraberdir. Kök altında hipotenuzun kvadratını, katetin kvadratını. Kök altında 5'in kvadratı 5, 1'in kvadratı 1 beraberdir. Kök altında 4, ondan da kök çıxır 2. DH oldu 2. İndi bunlar hər birinin H bucağının sinusunu tapaq. Sinusunu, kosinusunu, tangensini. Sinus bucaq H beraberdir. Karşıdakı katetin hipotenuza nisbəti 1 böl kök altında 5. Kosinus bucaq H beraberdir. H bucağının kosinusu. Bitişik katetin hipotenuza nisbəti 2 bölünsün kök altında 5. Tangens bucaq H beraberdir. H bucağın tangensi karşıdaki katetin bitişik katete. 1'in 2'ye o da beraberdir. 0 tamında 5. İndi G bucağının sinusunu, kosinusunu, tangensini tapaq. Sinus bucaq G beraberdir. G bucağının sinusu. Karşıdaki katetin hipotenuzdan nisbəti 2 bölünsün kök altında 5. 2 bölünsün kök altında 5. Kosinus bucaq G beraberdir. G bucağın kosinusu bitişik katetin hipotenuza 1'in kök altında 5'e nisbəti. Və tanges bucaq G beraberdir. G bucağının tangesi karşıdakı katetin bitişik katete nisbəti 2'nin 1'e nisbəti o da beraberdir 2. Nömrə 10'da bizə verilib bu şəkildə. Şəkildə verilənlərə görə bucaq TAC-nin sinus, kosinus və tangensini tapın. Bucaq TAC-nin bunun üçün biz bu tərəfi tapa bilərik. Bu AT tən böləndir. Biz tən bölənin qaydasına görə bilirik ki
6'nın 10'a nisbəti GT'nin TB'yə nisbətinə bərabərdir. Yəni bu tərəfin bu tərəfə nisbəti AT'dən bölənsə GT'nin TB'yə nisbətinə bərabərdir. Deməli 6 bölünsün 10, 6'nın 10'a nisbəti GT'nin TB'yə. GT'nin TB'yə nisbəti. 10'dan 6 gedər ixtisar 2'yə, bura 5 düşər, bura 3 yazırıq. Deməli, əgər GT bölünsün TB bərabərdir 3'ün 5'ə nisbətidirsə, GT'ni 3K, GT'ni 3K, TB'ni 5K götürə bilərik. İndi Pifaqorla biz tapa bilərik CB'ni necə tapa bilərik? Yəni bu katetin kvadratı, üstə gəl bu katetin kvadratı bərabər hipotenuzun kvadratına. Bu 3K ilə 5K elədi 8K. Deməli 8K'nın kvadratı, 8K'nın kvadratı üstə gəl 6'nın kvadratı bərabərdir hipotenuzun kvadratına, onun kvadratına. Burada 64K kvadratı üstə gəl 36 bərabərdir 100'ə. 64K kvadratı bərabərdir 100'dən 36 çıxanda 64'ə. K kvadratı 64, 64'ə böləndə 1. K da bərabərdir 1. K 1-dirsə CT olacaq 3 olsun 1, 3. TB olacaq 5 olsun 1, 5. İndi AT-ni tapa bilərik. AT bərabərdir. Pifaqorla AT burada hipotenuzdur. CT'nin kvadratı üstə gəl AC'nin kvadratı. Yəni kök altda CT'nin kvadratı 3'ün kvadratı üstə gəl 6'nın kvadratı. O da bərabər kök altda 9 üstə gəl 36. O da bərabər kök altda 45. O da bərabərdir. Kök altda 45'i 9 vurulsun 5 kimi göstərir. O da 3 kök altda 5. Deməli AT'ni tapdıq. 3 kök altda 5 kimi. İndi bunun həm sinusunu tapaq, həm kosinusunu tapaq, həm də tangensini. Yazaq. Sinus bucaq TAC. TAC. Bu TAC bu bucağın sinusu. Qarşıdakı katetin hipotenuza nisbəti 3'ün 3 kök altda 5'ə nisbətinə. 3'ün 3 kök altda 5'ə nisbətinə 3'lər gedir. 1 bölünsün. Kök altda 5 alırıq. Kosinus bucaq TAC bərabərdir. TAC'nin kosinusu. TAC'nin. Bitişik katetin hipotenuza nisbəti. Yəni 6'nın 3 kökdə 5'ə nisbəti. Bu da eləyir. 6 ilə 3 ixtisar gedir 3'ə. Bura qalır 2 bölünsün. Kök altda 5. Tangens. Bucaq. Bu şəkildə yazaq. Tangens. Bucaq. TAC bərabərdir. TAC'nin tangensi. Qarşıdakı katetin. Bitişik katetə. 3'ün 6'ya nisbəti. 3'ün 6'ya. O da bərabərdir. 0 tan. Onda 5. Bunları da tapmış olduq. Bizdən bunları istəyirdi. Sinusunu, kosinusunu və tangensini. Səhifə 189-dakı düzbucaqlı üçbucaq və trigonometrik nisbətlər mövzusuna tapşırıqları həll edəcəyik. Burada trigonometriyada kalkulyatordan nə tərz istifadə olunur onu göstəriblər. Tapşırıq 11-ə biz baxaq A bəndində. Kalkulyatorun köməyi ilə 101-lərə qədər dəqiqliklə hesablayın. A bəndi. Kosinus 70 dərəcə. Kalkulyatordan necə istifadə edəcəyik? Ya kalkulyatordan və yaxud da ki telefonda trigonometrik cədvəl də var. Yəni bu hesabat yerinə giririk burada telefonda. Birinci kosinus 70 dərəcə. Kosinusu yığırıq. Kosinus 70 dərəcəni vuranda qiyməti gəlir. 1/1-lərə qədər eləyir belə 0 tan. 1/1-ə qədər yuvarlaqlaşdıranda 0 tam 34.
İkinci, kosinus 23 derece. Kosinusu yığaq. Kosinus 23 derece. Kosinus 23'de 0,92. 0,92 bunun kıymeti. Kosinus 23 derecede. Üçüncü, tanges 2 derece. Tanges 2 dereceni yığmaq için əvvəlcə tangens yığırıq. Tanges 2 derece bərabərdir. 0 tam tanges 2 dərəcədə %3. Keçək kosinus 63 dərəcəyə. Kosinus 63. 0,45. 0,45 %1-ə qədər yuvarlaqlaşdıranda. Sinus 78 dərəcə. Sinusu yığaq. Sinus 78 dərəcə. 78 bərabərdir. 0,98 %1-ə qədər yuvarlaqlaşdıranda. 0,98. Kosinus 36 dərəcə. Kosinus yığaq. 36 dərəcə bərabərdir. 0,81 bərabərdir. Deməli bir dəqiqə burada 36-ya mı baxdıq biz? Bir dəqiqə baxaq. Əvvəlcə tapaq sinus 56-nı. 6-cı odur. Sinus 56. Sinus 56 bərabərdir. Sinus 56 dərəcə 0,83. 0,83. 7-ci kosinus 36-nı indi tapaq. Kosinus 36. 0,81. 0,81. Tanges 66 dərəcəni tapaq. Tanges 66 bərabərdir. 2,25. %1-ə qədər yuvarlaqlaşdıranda. 2,25. Tanges. İndi bunun B bəndi gəlir. B bəndində deyir ki, bu B bəndində necədir? B bəndində verifdir. Bucaqların dərəcə ölçülərin kalkulatoru onda birlərə qədər dəqiqliklə tapın. Verifdir. Tangens A bərabərdir 0-dan bu şəkildə. Bucaq A-nı tapaq. Burada cədvəldən istifadə edəcəyik. Ya cədvəldən ya da kalkulyatorda xüsusi yeri tapıb tangensin bu qiymətinə uyğun bucağı tapmalısınız. Mən cədvəldən istifadə edirib bunu tapıram. Bir dəqiqə. Burada 4 rəqəmli riyaziyyat cədvəli var bu şəkildə. Google-dan tapa bilərsiniz. Tanges A'nı, birinci tanges A bərabərdir. 0-dan ona uyğun tangensi tapırıq buradan. Tangensi uyğun 0-dan bu şəkildə bu cədvəldən istifadə edərək tapacağıq ki, bucaq A bərabərdir. Tangensi 0-dan 10.000-də 5.095 olduqda olacaq 27 dərəcə. İkinci, kosinus A 0-dan 1000-də 135 olanda. Dördüncüdür bu. İkinci sinusa bərabərdir 0,135 olan. Sinusa 0,135 olanda 20 dərəcə 30 dəqiqə. Bucaq A bərabərdir 20 dərəcə 30 dəqiqə. Üçdə tanges B bərabərdir 1,10,000-də 4,653. Bucaq B bərabərdir olacaq. Bucaq B bərabərdir. 55 dərəcə 42 dəqiqə. 55 dərəcə 42 dəqiqə. Dördüncü kosinus A bərabərdir 0,1000-də 135 olanda. Bucaq A bərabərdir 82 dərəcə 12 dəqiqə. Beşinci kosinus A bərabər 0,125 olanda. Bucaq A bərabərdir 75 dərəcə 30 dəqiqə. Hamısını cədvəldən tapırıq bunları. Sinusa 0,135 olanda
Bucaq A bərabərdir 7 dərəcə 48 dəqiqə. 7 dərəcə 48 dəqiqə. Bu da oldu B bəndi. Nömrə 12-də burada bir variant özləri verbəncə tapa bilərik. X ilə işarə edilmiş bucağı və ya tərəfi onda birlərə qədər dəqiqliklə tapın. Burada birinci A bəndi 32-ni verib X-i verib. X-i tapmaq üçün burada baxın, hipotenuz X-i, deməli bitişik katet hipotenuz, burada kosinusu yaza bilərik. Kosinus 53 dərəcə bərabərdir. Bax, bu bucağın kosinusu bitişik katetin hipotenuza 32-nin X-a nisbəti. Bunu da çarpaz şəkildə vursaq, bunun məxrəci 1. Kosinus 53 dərəcə vurulsun X bərabərdir 32-yə. X-a bərabərdir 32 bölünsün kosinus 53 dərəcə, o da bərabərdir 32 bölünsün. Kosinus 53-ün qiyməti, yenə cədvəldən tapırıq 0-dan 1000-də 6000, 10.000-də 6018, o da bərabərdir X olur. Təqribən, buna təqribi qiymətlərdir. 53, X-i tapırıq, 53. İkinci də, baxaq, X bucağını tapdıq, burada tərəfi tapdıq, 53. Bu tərəf 32 isə, bu tərəf 53. Burada X bucağı ver, bucağı tapmalıyıq. İki katet verilib, qarşıdakı katet 2, burada tangens yaza bilərik. Tangens X bərabərdir, qarşıdakı katetin 16 bölünsün 10, bərabərdir 1 tam, onda 6. X da cədvəldən tapılır, tangens X'in 1 tam, onda 6 qiymətin uyğun olaraq X bərabərdir 58 dərəcə olduğunu tapırıq. Keçək bunun C bəndinə, dəyərli şagirdlər. C bəndində bizə verilib yenə bucaq X-dir. Qarşı 2 dənə katet, qarşıdakı katet 2 katet. Yazırıq tangens X bərabərdir. Bu bucağın qarşısındakı katetin digər kateti 2-nin 5-ə nisbəti, o da bərabərdir 0 tam, onda 4. Deməli tangens X 0 tam, onda 4 olursa bucaq X bərabərdir. Bucaq X bərabərdir. 0 tam onda 4 uyğun dərəcə ölçüsü 21 dərəcə 48 dəqiqə. Bunları cədvəldən tapırıq. Ya kalkulatorla istifadə edirsə də cədvəldən tapırsınız. Tangens X-in 0 tam onda 4 qiymətinə uyğun. Keçək D bəndinə. D bəndində tərəf verib bucaq. Bucağa kiçik katet hipotenuz. Deməli bu kosinusla yaza bilərik. Kosinus 17 dərəcə bərabərdir. Bitişik katet bölünsün hipotenuz. Buradan da X bərabərdir. Kosinus 17 dərəcə vurulsun. 9-dan onda 7. O da bərabərdir. Kosinus 9-dan bərabərdir. 9-dan onda 7 vursun. Kosinus 17-nin qiyməti 0-dan 10.000-də 9563 təqribən. O da təqribən bərabərdir. Vurub yuvarlaşdırırıq. 9-dan onda 3 alınır. X alırıq 9-dan onda 3. Bu tərəfi alırıq 9-dan onda 3. Dəyərli izləyicilərim, növbəti dərslərimizdə görüşmək ümidi ilə hər birinizə yeni-yeni nailiyyətlər arzulayıram. Video dərslərimizə like atmağı, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.